Gelenler. Ha. Gelenler. Yakmak gözlüğüm, yakmak. Pulluydu. Belki de. Ben. Bunu hiç kim? Bu dediğim gibi unutmayacağım. Hamın da yazında kalacak. Rıza Bey'le. Yok sağ ol. Size ve meslektaşlarınıza. Bu nece diyorlar? Bizim işimiz. Hem aşar işlerinde de yani ki her adam orada işte. Her adam bu işin öz ötesine götürür yani. Bunu götürmüşsünüzlerinize. Hem aynı üniversite sonra geri kaydıp geldiğinden sonra da ki o çay içti ha. Yani suyun olmadığı yerde, ne bileyim odunun telef olmadığı yerde, şeraitin yakışık olmadığı yerde, öyle bir mesela diye ki size konak derdini göstermez. Ona göre de size aynı soru ilaçlarım. Mesela ben bizim burada bir neyse diyorlar, miras üzgü ve aktif miras üzgü hem de Bakı'da değil, Sefer Pişebeli adına gimnazya var da, yani birisi evveler Arap Cicimden sonra. 2 günden sonra yani doğum gününüzü rahat düşeceği düşmeyeceği Facebook'a kimse yapma düşeceği düşmeyeceği bunu altı koyarlar. Yani onu ne diyorlar? Tebrik ediyorum. Bütün arzularına çatsın. Ve ne diyorlar? O şagir müellim kollektifi arasında nüfuzu doğrudan da çok yükseldi. Ama bundan sonra da o öz keyfiyyatlı təlim, tərbiyyə işlerini devam edilir. Ve bir şey de keyif edemezler ki, belki de ekseriyyatlı Azerbaycan tarihi onun atasının yazdığı kitablarını okuyor. Cemile Allah verdi yabanın, hem de Sabine yani Allah verdi yabanın ataları var işte iki bacında. Settar müellim, Settar Allah verdi ye. Settar müellim ben dostum. Amin. Demeli, Settar müəllimi. Allah razı olsun. Qafar müəllimdən bir yerdə haradasa baxıram kitabın səhifəsinə, görürəm ki kitab mənə deməli haradasa 600-700 idi. Mən 600-dən çox idi. 690 edəm nə qədər isə. Bir Azərbaycan tarzı, Qafar müəllimin bir yerdə, onun üzərində işləyirlər və inşallah yaxın vaxtlara o kitabda işi hızı görəcək və bu Azərbaycan tarixi o dersi haradan oxuyar, necə oxuyar, nə dərsən, yəni bir də oradan oxumaq imkanlarınız olmuş olacaq. Bir daha həm Səhətlər müəllimə, onun məsələn imsanı olmuş qızlarına, eləcə də kollektivə, yəni öz təmini ortam yaranır. Devam eləsin. Yani bütün Azərbaycanı bir yerdə gəzəyik, görəyik və öyrənəyik. Ən əsası öyrənəyik yani. Bu ən cümləsidir. Hamıya öz biletlərimizdir. Yani bunu mütləq üstünə vurulamak istəyirəm. Siz de aklınızı halayırız. Yani çok sağ olun. Ben de bir şey diyeyim de ne olur. Ha buyurun. Ha buyurun ben. Çok tanışmak hoşlandım bu müəllim olarak. Hamıya mən de teşekkür ederim. Ama müəllim, usta müəllim değil mi? Dəfələrlə dedi çok yol çok belə oldu. Sanki bir narahatlık var ki biz əziyyət çəkirik de o
yaşılığıyla, yaşıllığıyla, gözəlliyiyle, elə o çölüyle, düzüyle bu vətən vətəndir də. Yəni mən düşünürəm ki, yəni fikirləşirəm, ağlımdan keçir ki, biz uşaqlarımızı da bayaq Şərifə xanımla danışırıq. Yəni bu cür kafada olan insanlar ancaq belə gələr də, bu cür fədakarlığı, məsələn sizin kimi fədakarlığı elər, bu çölə düzə düşər. Yəni biz şagirdlərimizi necə elə yetişdirə bilərik? Yəni biz tutaq yaşadıq 50 il, 100 il və bizdən sonra gələnlər necə? Bu baxımdan düşünürəm ki, bizim üzərimizə çox böyük bir missiya düşür. Yəni gələcəkdə də hər hansı birində, hansısa bir layihələr üzərində ya necəsə belə şeylər təşkil eləmək olar. Təkcə Ağstafa Qazax deyil, bütün bölgələri bu cür qarış-qarış. Həm çölünü, düzünü, həm yaşıllığını, dağını, dərəsini, təpəsini, hər şeyi. Təşəkkür edirəm ad gün təbrikə görə. Təxmini 10 gün sonra da Fariz müəllimin ad günü. Fariz müəllim, bir şey yaddan çıxdı. Bir şey yaddan çıxdı. Tortu harda yeyəcək? Tortu harda istəsən? Yox, harda istəsən də ağır olar bir daha. Məsələn, Baba dağında. Yox, ağır olar. Baba dağı tort kimi olar. Yox, Bakı şəhərində harda yeyəcək tortu? Bir çay evində yemək olar. Hansı çay evində? Ay, sağ ol. Aynə 26. Tamam, mən hazırdır. Təklif verin, hansı çay evində? Sərt toplusudur. Yəni çox gözəl də bir ad seçilib. Yəni yazsan qalar, yazmasan burada nə bilim, nə qəlbində, ürəyimdə, beynimdə saxlamaqla. Yəni bu əmələ gələn bir şeydir. Yəni yazasan ki qalar. Bütün millətlər o zaman mədəni olublar ki, yazıblar qalıb yəni. Ona görə də yazın qalsın siz də. Yazın qalsın. Yəni bəli. Hamını təbliğ eləyəcəyik, hər şey olacaq bir yerdə, amma özümüz də yazacağıq. Mən bunu sizdən gözləyirəm inşallah. Çox sağ olun. Nə dəstək lazımdır ha? Mən şəxsən Fariz olaraq hazıram. Yox, Həsən, sizə minnətdarım. Bax, bu bizim fondumuza verdiyiniz bir gözəl əlaqətlər yox, çox sağ olun. Sizə, sizin ictimai birliyə minnətdarım. Mən səhvi deyirəm, şimdi biraz ictimai birlik, biz tarixi, mədəni əsasını işləyən, tarixi adlar əsasını işləyən, əməkdaşlar üçün açın bir örnəkdir, bir nəsə öyrənə biləcək bir ictimai birlikdir.